Plazma terapiya həm tibbi, həm də kosmetoloji bir prosedurdur. Əvvəlcə biz pasiyentdən anamnez toplayırıq, sonra pasiyenti laboratoriya müayinəyə göndəririk. Qanın ümumi analizini verdikdən sonra, əgər heç bir əks göstərişi yoxdursa, biz bu terapiyaya başlaya bilərik. Baxmayaraq ki, pasiyentin öz qanından götürülmüş plazmanı biz dəriyə yeridirik. Buna baxmayaraq, yenə əks göstərişlər var. Məsələn, əgər xəstədə bəd xəstəli şişlər varsa, hepatit varsa, qan xəstəlikləri və yaxud da əsas da trombostipiniya varsa, bu zaman prosedur əks göstərişdir. Bu proseduru biz təyin edə bilmərik. Prosedurun mahiyyəti ondan ibarətdir ki, pasiyentdən qan götürülür, həmin qan xüsusi probirkalara yığılır və sentrifugadan keçirilir. Bu zaman qanın plazma hissəsi formalı elementlərdən ayrılır və məhz biz dəridə effekti bizə trombositlər verir. Trombositlərlə zəngin olan plazmanı biz dəriyə epidermal yeridirik və bu zaman bizim istədiyimiz nəticəni məhz həmin trombositlər verir. Burada ümumiyyətlə plazma terapiya zamanı trombositlər dəri hüceyrələrinə aktivləşdirərək qocalma prosesini ləngidir, sonra regenerasiya prosesini sürətləndirir, dəridə immuniteti yüksəldir, yayda günəş şüalarından düşmüş ləkələri, postakne ləkələrini rənginə açır, dərinin rənginə ağardır, sonra məsamələri yığır və dəriyə daha təravətli bir görünüş verir. Plazma terapiyadan həm də alopesiyanın müalicəsində geniş istifadə olunur. Alopesiya müalicəsi komplet şəkildə aparılsa da, əsas aparıcı prosedur plazma terapiya hesab olunur. Bu zaman trombositlər yeridilmiş plazma həm saç tökülməsinin qarşısını alır, həm də ki, tökülmüş saçın əvəzinə yeni tüklərin çıxmasını təmin edir.